Salam, mən Zərcan, nə dəsin? Bugün sizə hələ gəlmişəm Şəkiyə. Şəkidə hamının ən məşhur gəldiyi yerlərdən biri olan Qaqarı-də gələcək, Şəki pitisi yiyəcək, yanında da nənəm var. Sən belə saxlasın. Gəlini girək səhəri. Bu sözcə əzmək yürəyəcəyini oxara çəkəyək. Bizdə nə qədər var? Bizdə nə qədər var? Kişik var. Hələ üç qanxana bir dənə üstündə pəhdi de veyir o qədər. Kişiklər. Haa, bizdə bir dənə beda var. Bir dənə beda var. Olsun, bir dəfələ vaxtı bir şey deyim. O qədər bir şey var ki, kişilə üç dənə salınan birinə hədiyə edir. Biri beda var. Olsun da, qardaş, belə bundan yox kişiklər, olsun. Sınırsız paket. Bir daha paketi doldurup getiririm. Sağ ol. Doksanlara unutmuş gördüğünüzü. İndi Şəkir Pitsinin yarısı sitesi geldi. Orada çörəyimiz. Burada Şəkir Pitsin çıxacaq su ayaklar. Ondan sonra burada turşu çeşitlərimiz var. Burada da təkcə şəkildə düzəldilən belə sirkəyə qoyulmuş soğandır. Gördüyünüz kimi yeməklər gəldi. Gəlin sizə pitini necə yeyirik, onu göstərəyik. Birinci suxarik qalıyım belə. Suxarik çörəkləri çəkirik üçün. Son dostlar, əgər istəyirsə salıq qalın, soğuqdursa bu tutacaq yerindən tuturur. Və vulkanın üstünü qoyuruq ki, əti gəlməsində suyunu belə tökürük. Dostlar, mən indi görürsün, suna da tökürük. Bax, bunu yedikdən sonra içindəki ətlərin noxudu çıxarırıq. Burada əzirik və sonra iştahla yeyirik. Görürsün, yeyib qutardım. Qabda qalan gerisini də tökürük öz qabımıza. Mən də edək. İndi gördüyü üçün tökürük. Dostlar, bir edəm ki, yeməni yanında belə bir taxta çubuqlayıb. Bunu da ətləyə noxudu, onunla əzmək istifadə edilir. Amma mən istifadə edəməyəcəm. Dostlar, niş olsun sizə də, mən yeməyə gedəm. Dostlar, bir də nənəm deyir ki, göz axtırınızı hala edin. Hər ikidən sonra hər zaman limonlu çay yemək lazım. Limonlu çay yemək, rəş, təzən qoy. Dostlar, hər şəkil bitisindən sonra limonlu çay içmək lazımdır.